Və dəyərli müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Maşdağda qaya üstündə əsas yoldan 50 metr, maksimum 70 metr məsafədə qapısına kimi asfalt yolu olan küçədə gözəl bir hündür ərazidə 5 sot torpaq sahəsinin üzərində inşa olunmuş paket kupçalı 4 otaqlı geniş otaqları olan ümumi 221 kvadrat metr tikili sahəsi olan evimiz təcili satılır. Həyəti zəhmət olmasa qardaşım müştərilərimizə təqdim elə. Evin yan hissəsində də həyətyanı sahəsi var. Sadəcə orada it olduğuna görə çəkib göstərə bilmirik. Orada heyvan saxlamaq üçün tövlə də nəzərdə tutulub. Evimiz yerdən 5 daş kürsülüdür. Geniş həyəti var. 3-4 maşın rahat daxil ola bilər. Burada evimizin plaşatkası, qaz, su, işıq, bütün kommunal xətləri var. Yoldan cəmi 50 metr məsafədə yerləşir. Qiyməti də çox münasibdir. Cəmi 95 min manata. Bura evimizin qonaq otağı, əsas otaq, giriş hissə. Burada bir yataq otağımız var. Otaqları həqiqətən çox genişdir. Bu otaq 7 metrdən 5 metrə idi. Müəyyən kosmetik təmirə ehtiyac var. Keçək o birisi otaqlarla sizi tanış edeyim. Burada isə ikinci geniş yataq otağımız. Və burada da həmçinin plaşatkadan mətbəxə, orada mətbəxi var, mətbəxə, qonaq otağına, həmçinin bu otağa keçmək mümkündür. Burada da geniş bir qonaq otağımız var. Ev həqiqətən çox genişdir. Bu hissə küçəyə baxır. Keçək sanitar qovşağını da sizə təqdim edeyim. Burada evimizin sanitar qovşağı yerləşir. Ayrı-ayrılıqda. Ev çox maşını möhkəm tikili evdir. Keçək mətbəxlə sizi tanış eləyim. Qonaq otağından mətbəxə də keçmək mümkündür, həmçinin də buradan. Ev çox möhkəm tikilib. Çox maşını evdir. Burada isə evimizin mətbəxi yerləşir. Evimizin sənədi qeyd etdiyim kimi paket kupça evin də torpağında çıxarışı var. Qiyməti 95 min manat. Real alıcıya ev sahibi tərəfindən endirim də olunacaq. Bu fürsəti əldən verməyin. Səhifəmizi izləməyi, takip etməyi və videoları bəyənməyi unutmayın. Sağ olun, sağ olun.